Rusiyanın paytaxtı Moskvada keçirilən Azərbaycan, Rusiya və Ermənistan Xarici İşlər Nazirlərinin üç tərəfli görüşü başa çatıb. Reportun Rusiya bürosunun məlumatına görə, Rusiya Xarici İşlər Nazirliyində keçirilən görüşdə bu ölkənin Xarici İşlər Nazirliyinin başçısı Sergey Lavrov, Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov və Ermənistanın Xarici Siyasət İdarəsinin rəhbəri Zöhrəb Mnatasakyan iştirak edib. Görüş 10 saatdan çox davam edib. Bu son 20 ildə Qarabağa dair ən uzun müddətli danışıqlar olub. Xarici İşlər Nazirliyindən reporta bildirilib ki, Rusiya tərəfinin təşəbbüsü əsasında bu il 9-10 oktyabr tarixlərində Moskva şəhərində keçirilən görüş nəticəsində Rusiya Federasiyası, Azərbaycan Respublikası və Ermənistan Respublikasının Xarici İşlər Nazirlərinin bəyanatı qəbul edilib. Bəyanatda Rusiya Federasiyasının prezidenti Vladimir Putinin müraciətinə cavab olaraq və prezident Vladimir Putin, Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və Ermənistan Respublikasının baş naziri Nikol Paşinyan arasında əldə olunmuş razılığa əsasən bu addımların atılması razılaşdırılıb. 1. 2020-ci ilin 10 oktyabr tarixi saat 12:00-dan etibarən humanitar məqsədlərlə Beynəlxalq Qırmızı Xat Komitəsinin vasitəçiliyi və onun kriteriyalarına uyğun olaraq hərbi əsirlər və digər saxlanılan şəxslər və ölənlərin meyitlərini dəyişdirilməsi üçün atəşkəs elan olunur. 2. Atəşkəs rejiminin konkret parametrləri əlavə olaraq razılaşdırılacaq. 3. Azərbaycan Respublikası və Ermənistan Respublikası ATƏT-in Minsk qrupunun həmsədrlərinin vasitəçiliyi ilə tənzimləmənin əsas prinsipləri əsasında münaqişənin tezliklə sülh yolu ilə həlli məqsədi substantiv danışıqlara başlayırlar. 4. Tərəflər danışıqlar formatının dəyişilməzliyini təsdiq edirlər.